Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Bu gün sizə baxın belə bir geniş həyət yanı sahəsi olan, bu qiymətdə inşa olunan evlərin, bu tipdə inşa olunan evlərin çərçivəsində qiymətinə görə ən sərfəli, altı qaraj üslubunda inşa olunan həyət evini sizlərə təqdim edirəm. Həyət yanı sahəsi belədir, həyətə tam rahat şəkildə bir maşın yerləşir. Həyətində baxın burda gül ağacəkmək üçün torpaq sahəsi ayrılıb. 1-ci mərtəbəsi, dəyərli izləyicilər, bildiyiniz kimi təmirsizdir. 2 maşınlıq qaraj və belə bir otaqları var. Yəni istəyən olsa buranı təmir edib yaşayış otağı kimi də istifadə edə bilər və yaxud da ki böyük bir zəmir kimi də saxlaya bilərsiniz. Qiyməti həqiqətən də çox sərfəli bir qiymətdir. Bu qiymətdə bu tipdə belə bir ev yoxdur. Bu evin belə bir üstünlüyü də vardır ki, evin ön üstəsi və yan üstəsi burax, baxın bura yoldur. Marsrut dayanacağı ilə arası harda-sa 200 metrdir. 569 nömrəli marşrut dayanacağının arası 200 metrdir. Qum bazarından 300 metr məsahədə yerləşir. Qiyməti 47500 manatdır. Baxın, həyətyanın sahəsində belədir. Yəni bu qiymətə belə bir ev satışda yoxdur. Evin giriş hissəsi baxın belədir, dəyərli izləyicilər. Belə bir xolu var. Koridor sisteminə yığılmış bir evdir. Qazı, suyu, işığı, kanalizasiyası var. Deməli İlk öncə evə mətbəximi sizə təqdim edim. Baxın, belə bir mətbəxi var. Kombi xətti çəkilib. Pəncərəsi şəbəkə pəncərədir. 2 yarımın 3-ə bu evin mətbəxidir. Dəyərlil izləyicilər, qiyməti 47.500 manatdır. Ünvan Masazır qəsəbəsi, qum bazarından 300 metr məsafədə yolu asfaltdır. Evin hər iki tərəfi yoldur, geniş həyətanın sahəsi var, altı qaraj üslubunda inşa olunmuş bir evdir. Bu evin yataq otaqlarından birincisidir. Bu da aboy kleydən qopublar, hamısı düzəldiləcək. Sənigəri aboylardan istifadə olunub. 3 Üç yarımın 3ə bu yataq otağıdır. Yəni otaqların ölçülərini də tam qeyd edirəm ki, videoda tam məlumatınız olsun. Burada evin saneciyə yeri tam rahat şəkildə sanuz və aksesuarlarınızı yerləşdirə bilərsiniz. İkinci yataq otağıdır, dəyərli izləyicilər, baxın. 3 Üç yarımın 3ə bu yataq otağıdır. Hardası 3 yarımın 3 10-a 3 20-yola bu yataq otağın ölçüsü, qapıları da yaxşı qapılardır və sonunda evə baxın belə bir qonaq otağı var. 4-ün 3 yarımı isə bu evin qonaq otağıdır. Qiymət dəyərlidir izləyicilər, bir daha nəzərinizə çatdırım ki, 47.500 manatdır. Marşrut dayanacağından 200 metr məsafədədir, yolu asfaltdır, evin hər iki tərəfi yoldur, kommunal xətləri var. Sənəd çıxarış mülkiyyət kupçasıdır, birbaşa notariya qayıdıb al alacaq. Həyətinin sahəsində baxım bir daha göstərir. Tam rahat şəkildə həyətinə iki maşın yerləşir. Buyuruq zəng edib maraqlana bilərsiniz.